Və sonda oturan İnformasiya Agentliyinin əməkdaşı foto-reportyor Elxan Kərimov bu gün torpağa tapşırıldı. 62 yaşlı fotoqraf öz evində axşam saatlarında vəfat edib. Ailə üzvlərinin sözlərinə görə o son vaxtlar ürək ağrılarının əziyyət çəkmiş. 88-ci ildə ürəkdən infarkt keçirmişdi. Ondan sonra ə, x, belə ürəyindən şikayətlər edirdi. Son zamanlarda 65-li təsdiqi var idi. Ürəyindən də şikayətlənirdi. Elə bu günsər müayinəyə getməli idi. Diyandvarda da hazırlaşırdı ürək əməliyyatına keçsin. Dünənlərim saat 8-də işdiyərdi zəng gələdlər evəklər ki, bəs atam vəziyyəti pisdir və mən gəldim, artıq atam keçinmişdi. Elxan Kərimov 23 yaşından fotoqraf kimi fəaliyyətə başlayıb. O Azərbaycan müəllimi, Bakı, Baku və başqa qəzet və jurnallarda çalışıb. Əsasən sosial mövzularda çəkdik fotoları ilə ad qazanan Elxan Kərimov bir çox mükafatlara və diplomlara layiq görülüb. O Turan İnformasiya Agentliyində baş foto müxbir vəzifəsində çalışırdı. Onunla biz şənbə günü, e, işte görüşdük, işə gəlmişdi, həmişəki kimi son hadisələr barədə fikir mübadiləsi elədik. üzündə təbəssüm sevmə idi. Həmişəkindən daha çox elə bir ki, bir həyatsevərlik var idi, bir mərhəbancılıq duyurduq. Və bazar günü axşam çağı va belə dəhşətli xəbər çatdı. Adam indi də yəni inanmaq olmaz. Elxan Kərimov da olduğu Bülbüləkəndində dəfn edilib. Allah rəhmət eləsin.